Vətənsiz nəyə lazım? Yaşasam da 90-ı, 100-ü. Baş tacım cömür qanını görün, küçük kəndinin o yüzü. Yuxularda görürəm kəndimizi. Necə oldu görən? Qaçqın düşdü doğmalar, oldu pərən-pərən. Dekabr ayında çıxdıq. O dağlarda 1 metrdən yuxarı qar vardı. Naxçıvan Muxtar Respublikasına pənah gətirdik. O cəmaat da sağ olsun. O zamanlar bizlərə kömək elədi. Bizlərə qapı açdılar. Biz gəyirik bu dağa, küçük tərəfindən biz həmsəhər etdik da. Küçüklə. Küçüklə o yalına çıxırsan o postdan, bizim kəndlər gör sanır. Mənim yoldaşım gəyirildə, çıxır oraya, kəndə baxır. Deyir, o kəndin qoxusunu alıram. Deyirdin elə cənnətin bir diyarıdır. O, hamısına elə təcrüddə çıxdı. Ürək istəyər da o ana vətəndir. Orada doğulub boya başa çatmışam. 35 il orada yaşamışam. Ola bilər ki, onu bir dəfəlik unutmaq olmaz. Ana vətənə gətdəndilər. O dəfə burada batda görsətdilər, mən ağlamayı. Evə baxdım ağlam kəndə. Çətindir. Deyir aşağı vətənə sarı, köynək kətənə sarı. Çıxın uca dağlar başına, baxın vətənə sarı. Ordubadın Parağa kəndi Qərbi Azərbaycanlıları qoynuna alıb. Bu səfalı kənddə onların yaşaması üçün hər şərait var. Amma ürəkləri orada qalıb. Qərbi Azərbaycanlıların yurt həsrəti Niskindədir.